Lala. Gözlerim şiş. Bekliyoruz. Ha? İçsin, mecbur içsin. Sen bana iç bak. Neyin adı? Bu. Mezelensiz. Yok. Niye harap edirsiniz dermanı? Belki bura. Abi şu evvel sonra eleme. Ha? Gel bura. Bırakın. Oy, gel orada oturalım. Niye içmedin dermanı? Ne inemeye? Oturum ağa. Üç gün ayın ki tepe. Yok, ben neye göre kaldım? Oturum ağa. Vermeye. Burnuna bakıyor sen de. Kimin burnu? Hemen çıkart bir tane böyle. Bir tane profilden çıkart yana. Çıkart bir tane böyle. Evinde de ayarlı var öyle mi? Evinde de bak, bak. Evinde şey. Bak hele, bak hele. Oraya baktı. Ana yok. Oraya bak. Çocuğunuz yine oraya bak. O gece Zeyran ağzına emsen gözün burnu gayet. Hemen hoş içerdim. Evlilik var önce. Haradan bildin. Yiyen için bakmadım. Bu taraftan bir elin parmağı falan. Bu suyun bu taraftan bir taraf boştu. Çatar evli ona göre dedi. Şah vakti hiç olmasan yedin. Harika değil. Bu dağlarda bak gezende. Kravatların başında gezende. Oğlanlarla. Çingilime tıkandı. Bunu ne eledim? Ben de tepeğin biri bir köpeği. Benim de oğlan idi, kız da öyle. Ne var onun oğlan idi? Oğlanların içinde... Buradakiler ya ben ne diyeyim? Kız oğlanların içinde, öyle bir sanki iki yok, ben üç oğlum var da. Ne bilirdi eleydi. Geldim bir gün, başa düşmedim. Üstünden ne gerek geçenden sonra kravatımı şey dedim. Bakıyorum ki kravatın altı. Altı bilmemiştiniz. Altı sınıf. Döyenden sonra dedik. Yok kravatın şeyini götürdük. Ha bizden bilmemizden. Kravatın şeyini götürdük. Bakıyorum ki kravatın altında o koyulmalar. Geçmişte tahtadan. Bakıyorum az tahta kırık kırık. Ben de derim bu kravat niye bu günlerde? Çöken kimidir? Başa düşmüyorum. Niye çöksün bu? Başladılar gülüşmeye bunlar. Deyirim Margot, bu niye sırıttı? Gülürler. Ne işte ben bunlar çıkıp onun üstünde tullanıp çık, tullanıp çık ve şaaak. Ses gelip kırılıp da. Bakın böyle kırılıp, ördüm böyle. Adam görmesin. Uşu böyle yapıyorlar. Deyirim ben bu köpü niye kırılsın Margot? Gülüşünler. Verelim mama diyor. O vakti biz öyle bir tullanıp düşüp yine kırıldı. Şimdi değişik şeydi. Neydi? Burnum eğrili. Burnumu eğrili. Burnum eğrili olmadı. Adama diğerler. Aslı olan düşkünüm. Sonra da gittim. Ben dedim ki bu kız yok. Oğlan da ay Allah. Bir günlerim yeşil kızıydı. Değil, mektepte okuydu. Gittim neresi güle. Bilmiyorum iki gün orada kaldı. Üç gün orada kaldı. Neresi güle. Bir kız eve geldi, gördüm az kız bir şaşlap garibce dönüp. Kızı dindirirsen dinmir. kız oğlum şey, hanım berek. Böyle böyle gelse, sözü kelime kelime alırsam bundan. Kız oğlum şey, emelli başlı nazlı kız. Esir nazlı kız. Gelir orta. Oğlanlık elametinde eser elamet kalmıyor. Değilim sen gelmişim ki sen buna neyi düzürmüşsün, neyi çizürmüşsün diye terbiye vermişim. Evet, öğretmişim değil. Yemel. Yemel. Dostum Nazlı Hanım olmağı öğrendim. Çekil sen ama. Ne danıştık lan anlatacağım. Bir yapıcılık ne olur? Neyinemiş yapacağım? Affam düşüp oynamışım da. Biz hiç görmemiz.
Ben burnumu beneyim hemşemi, üzüm ya. Üzümü çekin. Onlar devam etmişti. Bunu içeride de, biri içeride de olmadı. Bir yana değil, açın. Yakin 10 nazar alalım. Kastelenmiş değil, sakladılar birlikte. Nece kastelenmek? Soğuk değil. Hı. Bir de hastalık, öyle şey. Üçüncü günde kendimiz. Bu bende bir kovasa. Karma değil, karama verir. Yok, karama yapıyorlar. Ben olmuştum aslında, tezenekçe karama. Hiç olmamışım. Ben deniyorlar ki hiç ne geçmiyormuşum. Bir de balaca vakti limali olmuşum. Hiç yok, hiçbir şey. Herkese selam. Bugün ameliyatımın 3. gecesiydi. 1. geceni balyoçada geçirmiştim. Dünkü gece, bir de bugün 3. gece. Geceler çok faciavi geçir. Bütün boğaz yolum kuruyor, dilim kuruyor, bildiğiniz şak şak eliyor içeride. Çünkü burnumdan değil, ağzımdan nefes alıram. Plus da ağzımda şlomfarid ameliyat boyu. O şlomfarid da olmuş olabilir ki, boğazım zedelidir. Her ne sebepten de bilmiyorum ama deyirler ki böyle olur. Yeni ameliyatta çıkmış, herkes de aynı cür olur. Diş ağrıları, damak ağrıları, bende de bunlar var. İnanın ki burnumun ağrısı o kadar da yoktu. Neyinki damağımdaki ve dişimdeki ağrılar, filos küreğimde, boynumda, bu hisselerimde olan ağrılar daha çok incidir beni. Doğuşla, yani tabii doğuşumla bunu müqayisələməyə çalışsaq, onda daha çox əziyyət çəkmişdim. Hətta 40 gün evə gələndən sonra da haradasa 30 gün, 40 gün, 40 gün çıxana kimi mən əziyyət çəkmişəm. Təbii doğuş olub. Yəni müqayisələsək, onda daha pisiydi ağrılarım falan. Amma belə baş dönmələri falan. Bir də halsızlıq var indi məndə. Yanımda nazlı opanıb düşəndə, yataq biraz daha çox tərpənəndə, sonra səsdən, köydən, hər şey üstümə gəlir. Bunların hamısını narkoza bağlayıram. Çox çətin bir şey imiş narkoz olmaq. Yəni mən o qədər böyütmürdüm gözümdə. Daha çox indi bugünkü günlərdə burnum ağrıyacaq, nə bilim falan deyə düşünüb qorxurdum. Amma o narkoza kimi yuxuya getmə mərasimi var. Orada nə bilim tonlarla ağırlıqda elə bir şey mənim üstümə saldılar. Məni yerə basırmış kimi ağırlıq var idi üstümdə. Ondan sonra heç nə xatırlamıram. Bir də narkozdan oyanandan sonra çətin idi. Onda niyə çətin idi, onu izah edeyim. Oyandım, üşüyürüm, çox soyuqdu mənə. Plus üstümü örtdülər, qalın elədilər, iki qat yorğan. Belim ağrıyır. Altımda pastel biraz belə yığışan fason olub. Düzeltməyə çalışmaq istəyirəm. Çalışıram daha doğrusu. Düzəldə bilmirəm. Nə bədənim, nə əlim, nə ayağım. Heç biri tərpənmir. İşlədə bilmirəm. Yəni, hələ özünə gəlməyiblər. Və şüqəniyə yaranır məndə. Başlayıram əsməyə. Bildiyiniz, məni yataqda qaldırıb salırdı həmən həyəcan. Titriyib üşüyürəmiş kimi. Sonra özümü sakitləşdirdim ki, sakitləşləman keçəcək, açılacaq falan.
eləyirdim və xatırlayıram ki, maksimum 4 dəfə onu eləyirdim və yuxulayırdım təzdən. Sonra yenidən oyanırdım belimin ağrısına ki, mən nəsə əzir düzəltməyə çalışım. Yenə həmən şeylər, yenə bayaqkindən daha yaxşıdır, amma hələ də tərpənə bilmirəm hissi. Elə tam bədənim açılana kimi eyni hissdən oyanırdım. Bir də bu çox qorxuncuydu. Üçüncü çətinlikdə bu gecə nəfəs alma problemiydi ki, 5 gün müddətində burnundakı plastik bir şey var burada. Onu çıxardacaqlar, nəfəs almağa başlayacağım. Bundan sonra yəqin ki, keçib gedər. Heç nə yiyə bilmirəm. Adi yoğurt belə mənim boğazımı yandırır. Şirin yoğurt olsun, sok olsun. Qatıq belə tərkibində şirin yoxdur. Simetan belə yedim. Eyni effekt boğazımı yandırırlar. Belə hələ ki təsiratlarım vardı. Burnumda aşırı dərəcədə ağrı yoxdur. Sadəcə ağırlıq hissi var. Biraz köynəmə var. Arada biraz burnumun ucu qaşınır. Kənarları qaşınır. Görünür, sağalmaya doğru gedir ona görə de. Belə-belə təsiratlarım var. Saçım başımda düzgündə də. Təxirə salmadan çəkmək istədim təsiratlarımı ki, vaxt ötdükcə insan yadından çıxır. Ona görə də ötürmək istəmədim. Bu arada hər əlimdə bir dana təmizləyəcəm demişdim. Zülümlə təmizlədim. Ay sən Rəvanə, səndən yoxdur bacı. Valla düzdür, mən getməmişəm heç kimin yanına. Amma belə Instagram storylərindən falan izləyirəm də həmişə dırnağını düzəltdirən xanımlara, nevləm ətrafında onlara. Mən tam-tamına bir ay bundan əvvəlki dırnaqdan gəzdim. Bir qram qopma falan yox idi. Bunların hamısı gellakdı. Bir dənə buna şellak eləmişdi ki, mən onu rahat qoparda biləm. Onu biləmə rahat qoparda bilmədim. O dırnağın kənarlarını, belə ət hissələrini təmizləmək üçün evdə aldığım zəlitlərin içində elə belə başlığı olan şey var, kusaçka kimi bir şeydi, göstərərəm bir gün. Onunla ilə üstünü belə-belə qaşımışam, pilkalamışam, qaşımışam, pilkalamışam ki, ta ki dırnağıma gəlib çıxana ki. İşte suya koydum, çıkmadım. Açıdan lopağa bakıp, sakladım da daha da kaldırmaya çalıştım, çıkmadım. Pilkalamak istedim, pilkalamadım. Dehşetiz, demek var ki, tam klinikanın hayatına, kapısının ağzına çatanda ben dırnağımdan elleşip kurtarmıştım. Oradaki başımı dırnağımdan katmışım. Bil. O bağlayacaq bazı. Ana. Tararara. Mən bağlayayım da, qoy. Sən nətər bağlayırsan, azla. Çəkirəm səni. Gülüm sən, mən onu. Ay, Allah, görəsən məni. Yəcəyələr orada. Göstərəm, mənəzi. Ne? Yavaş yavaş.
Instagram təzə burnundan tanış olma. Atacaqlar mı ya? Bilmirəm ki. Məndən olsa deyərdim ki, üstün o şey var, qırmızı var. Ona hələ dəyməsin, təzdən bağlasın. Çünki Nazlıya heç ümidim yoxdur. Əsas içindəki çıxsın, nəfəs ala bilirəm. İçindəki bir sual çıxardacaqlar o heç. Amma üstünü bilmirəm. Yəni, çıxartmaq istəsələr, əgər çıxartmaya bilərlərsə deyəcəm, təzdən qoysun. Abdominal olan yoxdur. Deyir ki, 3-2'nin içində analiz de daxil idi. Ona görə deyir 3 vermişəm. Bax, deyir 2-ni analiz verdim. Tema o temaymış, ana. Ana, evet. Mahallemine kadar girdim. Ne kadar girdim? Doktor, malları koymuşum oraya. Sonra 4000. Ama bir çeşit sektörü var. Bakış olur. Ben size bir tane söz diyeyim. Bakış biraz şeydir. YouTube'da biraz başkadır. Ben o kadar kanala bakıram. Ama hiçbirinin adını değil. Da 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 da. Oy. Yok orada durdunuz. Sağa sola doğru dönün özünüzü gör. Şimdi yani özünü heyecanlandırdı. Kocam uşak koy, ben de kesin ben de bir ölçü. Afiyet sana. Bunu bulma boy destek ama. Öyle değil ama. Gözünüzü görmüşsünüz orada. Gözünüzü açmayı uyandırır çünkü. Nasıl da ilk gün kız oldu. Ha, ikimiz olmaz. Çok da güzel bir şey bana neymiş? Kofiyem. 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 Kofiyem
Kofi isteyirseniz yine doktor. Hala içiyorum. Birini tam anlayabilirim şu an. Deməli belə, indi videonu redaktə eləyirdim. Dedim biraz da bugünlük məlumat verim sizə. Bugün mənim ayın 6-10 gün 7-8 12-ci günümdür. Əməliyyatın 12-ci günündəyəm. Hal-hazırda belə sarğalıdı burnum. Burnum sarğılıdı, şişlərim biraz daha yatıbdı, amma yenə də var, burnumda şişlik var. Onlar hamısı keçib gedəcək inşallah. Ümumi vəziyyətim, ağrılarım hamısı keçibdi. Yəni bədənsəl olaraq çox cüz ağrılarım var. Burun olaraq biraz ağrılarım var. Əvvəlki nisbətən hal-hazırda ağrı var. O da mənə elə gəlir ki, sağalma dövründəyik, yəni sağalma müddətində olduğuna görə də ağrılar, yəni qıcıqlanır, biraz ağrıyır, biraz qaşınır, belə-belə hisslər var. Amma ümumi olaraq götürsək ki, burun əməliyyatı çətin bir əməliyyatdır mı, yoxsa yox, mənə görə burun olaraq deyil, bədənsəl olaraq ola bilsin ki, zəif olduğuma görə, yəni, narkozun türklər demişkən etkisi mənə pis təsir eləmişdi. Çox çətin keçirdim. Hardasa bir həftəni. Burnumdakı tampon çıxandan sonra daha rahat nəfəs almağa başladım. Sonra üstündəki gips çıxandan sonra daha rahat, ondan da daha rahat oldu. Ümumi olaraq gecələr falan da daha yaxşıdır yatmaq. Ağrı falan baxımından da daha rahatam. Onu da nəzərinizə çatdırım ki, hamıda belə olmurmuş. Yəni, hamıda ağrılı olmur bu proseslər. Məsəl üçün, məndən bir ay öncə qrup yoldaşım yeni burun əməliyyatı olub, Ülviyyə xanımda. Hətta mən onu da görmüşdüm, Ülviyyə xanımı. Necə oldu, nə tərk etdim, o barədə indi məlumat verəcəm sizə. Yəni, həmən xanımda, qrup yoldaşımda heç bir ağrı olmayıbdı. Yəni, nə bədənsəl olaraq, nə burun olaraq. Hətta deyir ki, o, mən xəstəxanadan çıxdığım gündən yəni, gəzmişəm, hər şey okey olub, rahat olmuşam, ağrımamışam. Yəni, bu insanın insanı dəyişir. Məsəl üçün, mən əməliyyata getdiyim gün ora qızlar gəlmişdi, əməliyyat olunmuş. Üzləri bildiyiniz şiş idi, göm-göy belə əməli başdı. Şiş idi üzləri. Məndə o qədər çox şişlik olmadı. Yəni, sırf göz altlarım şişdi, biraz göyərdilər, sonra saraldılar. Hətta biraz da hal-hazırda var sarılıq falan, yəni şişliklər. Amma o dərəcədə olmadı. İnsanlar ümumən heç şişi, göyərtisi, saraldısı olmur. Yəni, hamısı bu prosedurlar, daha doğrusu bu necə deyirlər, mərhələlər hamısı hər insanda fərqli olur. Yəni ki, mən ağrımışam, o demək deyil ki, sizdə də ağrı olacaq və yaxud da kimsə ağrımayıb, o demək deyil ki, siz ağrımayacaqsınız. Hər insanda fərqli cür özünü göstərir. Nə qədər olmasa əməliyyatdır. Sonra necə oldu? Mən hardasa 3 daha çox həkim araşdırdım internetdən. Instagramdan çox izləyirdim. Kişi həkimlər, qadın həkimlər, hətta qadın deyə düşündüyüm, gedib kişi olduğunu gördüyüm həkimlər də var idi. Məsəl üçün Bill Gates var. Mən ona kişi bilirdim. Xanım həkimiymiş. Bakı sağlamlıqda işləyir. Sonra dilgəmi qadın bilirdim, sən demək kişi həkimiymiş. Onlara getmişdim, sonra bir çoxunu araşdırmışdım, sonra Ülviyyə xanıma getdim, hansı ki mən əməliyyat eləyibdi burnumu. Danışdım, aurası, mənim üçün bu həyatda insanların aurası, danışıq tərzi, mehribanlığı, sonra düşüncəsi mi deyim, empati məsələsi var da, hansı ki məni gərək cəlb eləsin, müsbət enerji versin, başından eləyirmiş kimi gəlməsin mənə.
bu şeylere çok önem veririm. Hekimlerde xüsusən de çok beğendim Ülviye Hanım'ı. Hatta demek olar ki ondan sonra kime bakmışamsa, kime araştırmışamsa ürəyimcə olmayıbdı. Çünkü hamında el işi olarak mesela için herkesin özünün dəsti xətti var. Kimi normal burunlar eləyir, dik burun eləyə bilmir. Kimi hamını dik burun eləyir, normal burun eləyə bilmir. Kimi başkalarının şəkillərini paylaşır öz eləmiş kimi. Ülviye Hanım'da en çok mənim hoşuma gelmişti. Bütün pasiyentlerinin şəkilini özü paylaşır. Hatta abdominal eləyir. Liposaksiya adında belə bir bədən şəkilləndirmə falan var. Onlardan da eləyir. İxtisas olarak lordu, yəni burun boğaz bitiribdi ixtisas olarak. Sonra gedib Türkiye'de özünü təkmilləşdiribdi cerrahiye üzrə, yəni bədənsəl estetik olarak. Çox hoşuma gəldi. Həm xasiyyət baxımından, yəni deyərsiniz ki, görünüş baxımından yəqin ki, bəyənmisən. Görünüşünə söz ola bilməz, çox fit xanımdır. Amma yəni aura olaraq, müsbət enerji verməyi, sonra xasiyyət baxımından, danışığından mən daha çox qan elədi. Sonra daha çox əl işlərinə baxmağa başladım. Əməliyyatlarına baxdım. İstər bədən olsun, istər burun olsun, hamısına baxırdım. Hərrəni fırlanıb mamama deyirdim ki, yox, Ülviyə olsun. Hətta mamam özü hiss eləmişdi ki, mən onu bəyənmişəm, onu istəyirəm. Hərrəndik, fırlandıq. Ülviyə xanımda qərar qıldım ki, ona gedəcəm. Elə oldu ki, ayın 22-nə və 27-sinə bir də istəyirdim ki, keçən ildən bu ilə keçməsin. Yəni, ötən ildə qalsın əməliyyat məsələsi. 23-ü, bir də 27-si yer var idi. 23-ünə risk eləmədim o qədər tez. Çünki çox yaxın günü idi. Məsəl üçün, hətta mənim həkimə getdiyim ərəfələr idi. 20-si, 21-i, 22-si, 23-i, 25-i bu ərəfələrdə. Ona görə risk eləmədim. Dedim, biraz daha rahat yatım. Sonra 27-sində olsun dedim. Hətta 22 günü, bugün yox, 27-si olsun deyə xəbər verdim. Analizlərim təmiz çıxdı. COVID testim. COVID testim negatif çıxdı. Hər şey normasındaydı. Hə, analizlər falan verilmişdi. 27-si günü getdi və əməliyyata girdim. Belə, əməliyyatdan sonraki təsiratlarımı da paylaşmışam sizlə. Ülviyə xanımın niyə seçdiyimi də indi izah elədim. Səhifəsini də yerləşdirəcəm sizin üçün bu hissəyə, boş qalmasın. Elə mən danışa-danışa buradan Ülviyə xanımın səhifəsini paylaşacağım sizlə ki, ehtiyacı olanlar, maraqlananlar, baxmaq istəyənlər hamı girib baxa bilər. Qeyd edə bilərsə, hətta kredit sistemi də var. İstəsəz nəqd, istəsəz kreditlə də eləyirlər. Kredit necədir, bilmirəm dəqiq. Orada resepsiyona yaxınlaşıb maraqlana bilərsiniz məncə. Azərtürk Med Klinikasında. Hətta metrosun arxa tərəflərində biraz ora yaxın bir yerdir. Gedib maraqlana bilərsiniz. Özü ilə əlaqə saxlaya bilərsiniz. Belə sözünü çox işlədirəm həmən.